olmasa biz elə səhərə qədər deyişər intihası. Həm ürəyi dolu insanlar var, həm də aşıqlarımıza hələ növbə düşməyibik. Familə xanım Göyçəli hələ bir sazınla öz sözünü deməyib. Evo, həmçinin də qardaşımız. Buyurun. Oktay, xaiş edirəm dördümüz də ayağa qalxın. Mən məclisin diqqətini bu dörd nəfərə cəlb eləmək istəyirəm. Səhv eləmirəmsə 1976-cı il olardı, eləm Oktay? Bax, bu gördüyümüz Oktay onda cavan oğlanlarının biri kimi stil oğlan idi. 147 nömrəli texniki peşə məktəbinə gəlmişdi. Mən dostlarımın, əzizlərimin, qohumlarımın, yaxınlarımın, həmkarlarımın hər birinin diqqətinə çatdırıram ki, Oktay və Afiqə mən Sabir müəllimin 5 balasının ən əzizləridir. Çünki Oktay gecəsini gündüzünə qatmış, təhsilin yolunda saçını saqqalını ağartmış, öz hesabına Politexnik İnstitutunun daxili yanma mühərriklərinin ixtisası üzrə qəbul olmuş, öz hesabına ona diqqətinizə çatdırım. Afiqə bəlkə də bunu bilmir. Bakıda 2 Sumqayıtda 2 ailə ev də veriblər, maşın da veriblər, qız da veriblər, vəzifə də təklif eləyiblər. Ancaq Oktay mən Sabir müəllimin evinə gəlib ki, bunu deyəndə dedim bəxtin açılıb da qadağalım. Nə istəyirsən? Kör nə istər? 2 göz biri əyri, biri düz. Lap yaxşı. Qıpqırmızı qızardığı gün yadımdadır. Kişi oğlu kişi kimi dedi. Yox. Yox Sabir müəllim. Mən o ailəyə nökər getmək istəmirəm. Mən özüm ailə başçısı olmaq istəyirəm sizin kimi. Sənin gözlərinin də, əqidənin də, məsləkinin də, baxışlar sisteminin də qadasını alım. O günə də şükür. Bu günə də şükür öz tale tayını tapmısan. Afiqə bala, namuslu, qeyrətli, şərəfli, ləyaqətli olmaqla bərabər bugünkü gündə sənə 2 dənə böyük Sabir müəllim üçün nəvə verib. Sizin üçünsə, evlad, hər dördünüzün qadasını alım. Mənim məclisimə xoş gəlib səfa gətirmişsiniz. Hamı məni arzulur. Mən də sizdən gözləyirəm ki, 20, 30, 40 illik yubileyinizi bu formada yüksək səviyyədə qeyd edək. Buyurun indi. Sabir müəllim, mən sizə əvvəlcə öz təşəkkürümü bildirirəm, çox sağ olun bildirirəm. Mən sizə bildirim ki, bugün mənim də Afiqə xanımın birgə ailə həyat qurmağının 25 illiyidir. Bugün yox. Mayın 28-i yadınıza düşürsə, operasiya olunan gününüz odur ki, biz də sizin ardıcıllarınızdanıq. Allahın köməkliyi ilə sizin kimi, sizin iştirakınızla 40 illiyimizi qeyd edəcəyik. Təşəkkür edirəm, təşəkkür edəmiz. Mübarək olun. Buyurun. Çox sağ olun. Bacıoğlu, bugün ben ve bizim ailemiz, bizim qohumlar, sizi tanıyan insanlar o kadar şadlı ki, belə bir nümunəvi toy məclisi keçirirsin. Mən qorxdum ki, təzəsini getirəsən. Haqqı halaldır sizə. Mən arzu edirəm ki, bu arxadan gələn gənclər sizdə nümunə götürsün. Bugün elə bir gözəl gündür ki, necə deyim, nə kitaba sıxışasın, nə jurnala. Mən arzu edirəm, evlatlarınız da belə bir günü Allah qoysa gələcəkdə biz görürük, görməyəcək, təşkil eləsin. Amma mən, bilirsən, dilim düzdür. Mən bir təşkil verirəm ki, bax, bu təşkilat bütün Erestuka üzrə təşkil olunsun. 40 illik yox, 10 illik, 20 illik, Zalotoy, Srebro, belə
Bu çok güzel tecrübe. Ben bunu beğenirim. Mahalle geldi ki bugün de sağ saldı salan rehberiydi. Böyle güzel süfre teşkil edirim. Allah olan da canını sağ olasın, eziyet çekirler. Sabrım Hanım, çok sağ olun. Tebrik ederim. Cino cino olsun. 50 yılınıza yakışak. Plus 150 yaşınıza yakışak. Bir daha tebrik ederim. Sabir Məllim. Belki arada koy Məllim de danışsın bir güzel musiqi ilə davam eləyək. Bu atalar deyir, görünən dağa nə bələdçi. Sabir müəllim, mənim səni tərifləməyimə ehtiyac yoxdur. Sən mənim məktəbli yoldaşımsan. Sən orta məktəbdə bizim sinif qovumuz olubsan. Sən böyük təşkilatçı olubsan o məktəbdə. İrmaqçı məktəbində gənc, cavan, o gənc yaşlı olmağına baxmayaraq sənin təşkilatçılığın mən şahidiyəm. Ona görə mən səni tərifləmirəm. Tərifləməyə ehtiyac yoxdur. Sağ ol, Allah ömrün uzun öləsin. Sənin bu evliliyin 40 illiyi münasibətilə sənə hədiyəm var. İcazə ver, onu mən təqdim edim. Mail, orta məktəbdə səhnələşdirilmiş verilişlər hazırladığımız yadındadır mı? Çox gözəl yadındadır. Mədəniyyət evimizin səhnəsinə pərdə aldığımız, başqa şeylər aldığımız yadındadır mı? O günə də min şükür, bu günə də. Vaqif piyesinin, icazə verdiyim, rəhmətli Yolçu müəllimin böyükçəliyi sayəsində Vaqif piyesini səhniyə qoyduq. Orada Ağa Məhəmməd Şah Qacar rolunu sən aparırdı. Yadındadır mı? Rüstəm bəyə kim aparırdı? Rüstəm bəy rolu olmasın qolcunda. Onu da Rüstəm bəy roluna sən aparırdı. Mən ancaq orada eləcə bir epizod şiir deyim. Amma mən rolları aparmamışam. Sağ ol, sizə uzun ömür, can sağlığı, belə bir məclisi, belə bir xoş niyyəti sizin nəvələrinizə arzu edirəm. Gün o gün olsun nəvələrinizlə belə bir 40 illik, 50 illik, 100 illik yübləylər keçirsin. Sağ ol, sağ ol Aysa. Bu hədiyəni ona görə mən belə hədiyə almışam ki, sizin həyatınızda, sizin ailəvinizdə həmişə belə xanəndələr, belə alətlərlə sizi nümayiş etdi. Və bu şiriniyyət də həmişə şirin olar. Yaxşı, sağ ol. Hansı havanı istəyirsiniz Hamlıqcan sazın üstündə? Kəlbəcərli nə oxuyacaq deyir Cahatir xanım, ona meydan verirlər. Haradadır Əhliman? Sabir müəllim həm də 73-cü ildə ürəyində qalan bütün oynamaqları, danışmaqların hamısını bugün 40 illikdə həyata keçirir. Bax, eşq olsun bu cürə bəyimizə. Yadında mı biz bənövşə oynardık, səslənərdik bizdən sizə kim düşər, ürəyimdə deyinərdim o qızın olaydı gətirməyə çəm düşər. Talih bizə toxuduğun toxuyub, sevinəydim sana çələk toxuyub, baxışınla baxışımı oxuyub uşaqların arasına him düşər. İndiki yox o məhəbbət olaydım, çağırmasan bən öpşə tək qalaydım, qaçıb səni dəstənizdən alaydım, o dəstənin bir uşağı kəm düşə, buna səs Thank you.
karvaniye yola düzeldi. Çepenin kendi maramı get, maramı getme, maramı getme. Ele gözlerim süzüldü, ey benim canım üzüldü. Karvanı yola düzeldi. Çepezin çehliği maralı getme. Gözlerim süzüldü, canım üzüldü. Beni dehli koyup yaralı getme. Gelip yetişirsen son nefesime. Oğlum gözlerinin kurbanı getme. Alem bilir günahkarım sen oldun. Götür aralıktan bu kanı getme. Bir loğman elinden şefa istemem. Sensiz cennet olsa sefa istemem. Hak veren dert değil senin hastanem. Gitme a derdimin dermanı gitme. Onsuz da gümanı yoktu sabaha. Öldürüp mezlumu batma günaha. İmansız mı gitsin ulu dergaha. Cıgatenin dini imanı gitme. Oğlum gözlerini kurbanı getme. İcaze verin, fevkalade bir hal yaşaya kahiş edelim. Bu meclisimizin teşkilatçılarından biri de Ziya İnsan Hukukları Komitesi'nin sedri Seyyad Bayramov'du. O bugün hoş arzularla böyle bir ünvanla gelip onu dinlemesek, beni daşkalak eder. Evvela bütün deyilen hoş sözlere koşturam Sabir Mellim. O kadar hoş sözler değil, cıgat değil, o kadar değil, beni işine kalmıyor. Hoş gibi demirəm ama. Kaldı ki, bir həmkar kimi, bir həmkar kimi, biz həm də akademiyada işləyirik, yani biləsiniz. Nerman Məlim yaxın gəlir.
Nəriman müəllimlə mənim tanışlığım çox maraqlı olub. Onu əs insan kitabında qeyd eləmişəm, özü bilir. Və mən özüm Şiştəpə kəndində doğmuşam. Yəni Şəmkir rayonu Şiştəpə kəndində. Talih elə gətirib ki, o kəndin böyründə də İngiliz kəndi olub. O kəndin adı olub İrmaşlı. İrmaşlının da sözləri Sabir müəllimin olduğu üçün də onun da bəstələnməsində Nəriman müəllim, Azərbaycan xalqının gözəl bəstəkarı, xalq artisti Nəriman müəllim olub. Nəriman müəllimlə biz çox yaxınıq, baxmayaraq ki, yaş fərqimiz bir o qədər də deyil deməzdim mən. Bir böyük qardaş kimi söz ərəfəsində bunlar mənə dedi ki, belə bir arzu istəyim var. Və Nəriman müəllim gəldi, orada hal-hazırda Sabir müəllimin telefonuna zəng çalanda İrmaşlıda mahnısının müəllifi və səbəbkar bax Nəriman müəllim olub. Bugünkü gündə də düzü mən Nəriman müəllimlə bu barədə ətraflı danışmışıq. Deyəndə də böyük məmnuniyyətlə gəldi və Sabir müəllimi özü də çağırdı bu tədbirə. Sabir müəllimlə eyni zamanda yenə üçümüz akademiyanın işçisiyik. Yəni bunu biləsiniz. Bir institutun, memarlıq incisənət institutunun, o institut ki, hansı ki formalaşdıran, onu institut kimi, bugünkü günə kimi xalqımıza çatdıran dahi bəstəkarımız Üzeyir Hacıbəyov olub o institutun ilk direktoru. Və biz o institutda çalışırıq. Keçirəm ikinci bir məsələ. Sabir müəllim bəyək qeyd elədi İnsan Hüquqları Müdafiə Mərkəzi və oranın ən fəal üzvlərindəndir. Sağ tərəfimdə Sabir müəllim, sol tərəfimdə də ki, Telman müəllim. Çünki Telman müəllimlə Ədliyyə Nazirliyinin Ədliyyə Akademiyasında kurs keçəndə oradan, yadına düşdüm indi kimdir bu. Biz də bir arz istəyimizi qısaca olaraq bu 40 illikdə qeyd eləmişik. Uzun, burada bunu çox məzmunu biraz genişdir. Mən istərdim ki, özü oxuyardı. Çünki oxumağa ehtiyac yoxdur. Görəm ki, burada sözlər, söz deyənlərimiz çoxdur, Sabir müəllim. Bir daha sizi təbrik edir İnsan Hüquqları Müdafiə Mərkəzinin adından. Akademiyanın bir həmkar dostları kimi Nəriman müəllimlə öz adımdan sizi təbrik edirik. Və sizə uzun ömür, can sağlığı. Doğrudan da bugünkü günün ayrı cür ləzzəti oldu mənə. Bir daha hamınıza təşəkkür edirəm burada iştirak elədiniz. Hamınıza təşəkkür edirəm ki, Sabir müəllimin bu gözəl gününə yığılmışdınız. Bir daha təbrik edirik sizi. Təşəkkür edirəm. Can sağlığı. Oldu əzizim. Təşəkkür edirəm. Cəhət yoxan, inşallah görüşürüz. Hoş musiqi sədaları altında yola saldırıq qonaqları getmək istəyir. Gedirsiniz mi? Hə, ben ona gedirəm. Dinləmirsiniz? Dinləmirsiniz?